Fərman Əliyevin 27 yaşı var. Doğulduğu gündən bəri Qaradağ rayonunun ərazisində yaşayıb. Müharibə başlanana dək fəhləlik edərək dolanan Fərman 2020-ci ilin 27 sentyabr tarixində çağırışla cəbhə bölgəsinə yollanıb. Bir neçə gün sonra qızğın döyüşlərə qatılıb. Cəbrayıl, Qubadlı, Zəngilanın azad olunması uğrunda gedən döyüşlərdə iştirak edib. Xidməti borcunu layiqincə yerinə yetirən Fərman yanvar ayının 3-də tərxis olunub. Amma o gündən bu yana özünə müvafiq bir iş yeri tapa bilməyib. Elə istədiyi də yeni iş yeri ilə təmin olunmaqdır. Bir neçə yerə dedilər, xəbərcil eləyəcəyik. Heç nə xəbərcil olmadı. Bir ildən çox gözləyirik. Kəndi müraciət edirik, yerə dedilər, çağıracaq, çağıracaq. Hələ ki, heç nə yoxdur. Məşğulluq mərkəzinə müraciət edirsiniz? Bəli, eləmişik. Cavab necə oldu? Cavab oldu ki, yaşıllaşdırmaya dedilər. Bəli, oradan hələ xəbərcil gəlmədi. Belə. Hələ müraciət eləmişik, hələ xəbər yoxdur. Ümumiyyətlə, harada çıxmaq istəyəmiz? Burada Göy zavod bu həmə imzə yaxın. Yəni müharibə işçilərinin çoxsun yəni götürülüb. Həmən zavodda işləyirlər. İndi ora, yəni nə olur işimiz olsun da. Maddi durumlarının aşağı olduğunu deyən ailə başçısı Vidadə müəllim oğlunun evlilik yaşına çatdığını və buna görə də daimi iş yeri ilə təmin olunmasını istəyir. O deyir ki, bunun üçün çox səy göstərib, amma çifayda. Üstəlik onu da deyim ki, Vidadə müəllimin özü də müharibə iştirakçısı olub. 6 nəfər biz bu bir otaqlı öydə məskunlaşmışıq. Qızımdır, nəvəmdir, yoldaşımdır, iki oğlumdur. Onun 27 yaşı var, o evlənməlidir, mən bilmirəm onu evləndirim, bax hara gətirim, nətər evləndim, nə maddi cəhətdən, nə mənəvi cəhətdən, heç cür imkanım da yoxdur, Allahın da olsun yoxdur. Mən də gözləyirəm ki, görə bəlkə hökumətimiz sağ olsun, bəlkə bir iş təklif eləyərlər, bir dəfə iş təklif gəldi, o da heç onun dediyi əmək haqqı qani eləmədi. Əliyevlər ailəsinin bizə müraciətindən sonra biz də Qaradağ rayon icra hakimiyyətinə müraciət etdik və qısa zamanda müsbət cavab aldıq. Sizin müraciətiniz əsasında Qaradağ rayon Qobustan qəsəbə sakini 44 günlük vətən müharibəsi iştirakçısı Əliyev Fərman Vidadoğlu haqqında biz Qaradağ rayon ərazisində yerləşən Bosif şirkətinə, Heydər Əliyev adına dərinin özünlər zavoduna müraciət etdik. Müraciətimiz müsbət həlli istiqamətində işlər görüləcək. Oradan bildirdilər ki, yaxın vaxtlarda Əliyev Fərman Vidadoğlu təlimlərə cəlb olunacaq. Təlimlər bitdikdən sonra isə Bosif şirkətində işlə təmin olmağı həyata keçiriləcəkdir. Bundan sonra Fərman kursu başa vurduqdan sonra onun bacaracağı müvafiq sahəyə uyğun olaraq ambardar və ya usta köməkçisi vəzifəsi üzrə fəaliyyət göstərəcək.